Ümumdünya Səhiyyə Təşkilatı 1988-ci ildən etibarən hər il dünyada Ümumdünya Tütünlə Mübarizə Günü kimi qeyd olunması ilə bağlı qərar qəbul edibdir. Və təbii ki, bu qərarın qəbul olunmasından sonra Ümumdünya Səhiyyə Təşkilatının Assambleyasında 42-ci sesiyada bununla bağlı qəbul olunan qərar demək olar ki, bu təşkilatın üzvü olan digər ölkələrdə də qeyd olunmasını, necə deyirlər, təmin eləyibdir və bu istiqamətdə aparılan tədbirlər çərçivəsində eyni zamanda Assambleyanın qərarından irəli gələn tələblər ondan ibarətdir ki, tütünün və tütün məhsullarının insan orqanizmində, insan sağlamlığında yaratdığı fəsadları ümumilikdə dünyaya çatdırmaq və bu fəsadların miqyası barədə insanları məlumatlandırmaq olubdur. Və bu baxımdan da hal-hazırda dünyada biz ümumilikdə gedən proseslərə diqqət yetirsək görərik ki, statistika onu göstərir ki, hər gün, hər il 8 milyon insan tütün epidemiyasının qurbanı olur. Bu olduqca ciddi bir rəqəmdir və bu bəşəriyyəti ən ciddi şəkildə təhdid edən amillərdən biridir. Elə bu istiqamətdə həyata keçirilən tədbirlər, eyni zamanda insanlarımızın maarifləndirilməsi nöqteyi nəzərindən hansı işlər görülür? Bu sual hər zaman cəmiyyətimizi düşündürübdür. Bugün mövzu ətrafında danışmaqdan ötürü studiyamıza qonaq dəvət etmişik. Qonağımız Yevlax Şəhər Gigiyena və Epidemiologiya Mərkəzinin əməkdaşı Mehriban xanım Qarayevadır. Xoş gördük, sabahınız xeyir olsun. Mehriban xanım, bu tütünlə mübarizə, eyni zamanda tütün məhsullarının insan orqanizminə zərəri. Bax, bu istiqamətdə sizin qurum nə kimi fəaliyyətlər göstərir və bu ümumilikdə sizin illik iş planında hansı formada öz əksini tapır? Buyurun. Bəli, siz düz buyurdunuz. Ümumdünya Səhiyyə Təşkilatının qərarı ilə hər il 31 may tütünlə mübarizə günü kimi qeyd olunur. Bizim respublikamızda Ümumdünya Səhiyyə Təşkilatının üzvü olduğuna görə həmçinin bizim ölkəmizdə də hər il qeyd olunur. Və qeyd olunur deyərkən, yəni mübarizə aparılır. Bu mübarizənin bir hissəsi də məhz Gigiyena və Epidemiologiya Mərkəzinə aiddir. Dünyada rəhmətə gedən, yəni həyatını itirən siqaret ucbatından insanların bir hissəsi, onlar siqaret çəkmirlər. Onlar sadəcə olaraq siqaretin tüstüsünə məruz qalırlar ki, bunlara, bu cür insanlara pasiv siqaret istifadəçiləri deyirlər. Təəssüf ki, pasiv siqaret istifadəçilərində 6 aylı uşağa da rast gəlmək olur, 1 yaşında uşağa da rast gəlmək olur, hamilə qadınlara, ümumiyyətlə siqaret çəkməyən insanlara rast gəlinir ki, hansı ki nə cür ki siqaret istifadə edənlərə zərər verir həmin tüstü, eyni zamanda siqaret istifadə etməyənlərə də təsir göstərir. Siqaretin tüstüsünün tərkibində 400-dən çox kimyəvi maddə var ki, bunun 250-si zərərlidir və bunun 25-i isə insan orqanizmində xərçəng xəstəliyinə səbəb olur, yəni kanserogen maddələrdir. Və uşaq orqanizminə bu təsir göstərdikdə, təsəvvür edin, siqaretdən anlayışı olmayan, siqaretin tüstüsünün zərərlərini bilməyən, hələ formalaşmamış bir orqanizmə siqaret tüstüsü nə cür təsir göstərir? Çox ciddi, çox mənfi təsir göstərir. Və bugün də uşaqların Ümumdünya Müdafiə Günü, Beynəlxalq Müdafiə Günüdür və elə uşaqları müdafiə etmək tək onları istidən, soyuqdan, hər hansı bir təhlükədən deyil. Eyni zamanda siqaret tüstüsündən də müdafiə etmək lazımdır. Ələxüsus, əgər ata evdə siqaret çəkirsə, evdə ata özünü zəhərləməklə bərabər uşaqları, ananı, hamilə qadını, evdə nənəni, babanı hamını zəhərləyir. Və əsasən bu yönümdə Gigiyena və Epidemiologiya Mərkəzi maarifləndirmə aparır ki, əgər yəni siqaretin təsirləri hamıya məlumdur. Bütün jurnallarda, qəzetlərdə biz hər zaman oxuyuruq, televiziyada görürük. Amma siqaret çəkməyən insana təsiri bu daha acınacaqlıdır. Yəni, bunun üçün tədbirlər görülür. Belə ki, xəstəxana, reabilitasiya və bərpa mərkəzləri, bütün ictimai iaşə mərkəzləri, konsert zalları, kinoteatr, zal, bütün bunların ərazisində, binanın içərisində və ümumiyyətlə ərazisində siqaret çəkmək qəti surətdə qadağandır. Bu cür binalarda siqaret çəkmək üçün otaqlar olmalıdır. Necə ki, məsəl üçün, biz indi görürük müasir tipli plazalarda, mollarda namaz otağı, ana və uşaq otağı olduğu kimi siqaret otağı da olmalıdır. Siqaret çəkən insan gedib həmin otaqda siqaret çəkməlidir. Əgər bu olmazsa, yəni bu qaydaya əməl olunmazsa, bu zaman GEM tərəfindən, yəni Gigiyena və Epidemiologiya Mərkəzi tərəfindən həmin müəssisənin rəhbəri inzibati qaydada cəzalandırılır, yəni cərimə tətbiq olunur.
Və əslində hər birimiz o ayıq sayıq olmalıyıq. Ətrafımızda siqaret çəkən insan olarsa onu yəni fikrimizi bildirməliyik ki, nəyə görə mən o siqaretin tüstüsünü qəbul etməliyəm. Biz yeniyetmələrlə, gənclərlə daima təhsil idarəsi ilə daima əlaqədəyik. Bütün yeniyetmələrə siqaretin zərərləri. Eyni zamanda bağçada belə olmuşuq biz, hətta ki uşaqlara başa salmışıq ki, əgər sənin yanında kimsə siqaret çəkərsə, sən etirazını bildir, utanma, qorxma. Bu yəni bir mədəniyyətsizlik deyil, bu tərbiyəsizlik deyil, böyüklərə qarşı hörmətsizlik deyil. Sən öz etirazını bildir ki, mən o zəhəri udmaq istəmirəm. Bugün Gigiyena və Epidemiologiya Mərkəzi olaraq siz bu sahədəki tədbirlər çərçivəsində il ərzində və yaxud da ay ərzində neçə dəfə monitoring aparırsınız? Məlum olduğu kimi yaşayış obyektlərində deyək ki, hətta çayxanalarda, kafelərdə, restoranlarda, digər obyektlərdə qapalı mərkəzlərdə. Bu, bəli, qadağandır. Yəni qapalı məkanlarda siqaretdən istifadə qadağandır. Bununla bağlı hansı istiqamətlərdə, hansı vaxtlarda monitorinqlər təşkil olunur və ümumi monitorinqlərin nəticəsi deyək ki, sizin fəaliyyət dairənizdə, Yevlaqda hansı faktları ortaya çıxarır? Yəni siqaret otağı indi çox binalarda sizin də bildiyiniz kimi yoxdur. Bu əsasən müasir tipli binalarda olur. Ancaq rast gəlməmişik qapalı yerlərdə siqaret çəkilməsinə. Əsasən həyətdə çəkirlər, amma əslində ərazidə belə siqaret çəkmək olmaz. Monitorinqlərimiz olur, vaxtaşırı olur. Bəzi məsələn obyektlərdə rübdə bir dəfə, ayda bir dəfə baxır yerinə də. Bəs vətəndaşlar necə? Deyək ki, vətəndaş rastlaşıbdır, tutaq ki, bir marşrut avtobusunda və yaxud da ki, bir qapalı məkanda rastlaşıb, ola bilsin ki, etirazını bildirib həmin şəxsə, şəxs də bunu eşitməyib və öz əməlini davam elətdir. Vətəndaş əgər sizə müraciət edirsə, həmin o etiraz edən vətəndaş sizə müraciət edirsə, siz bununla bağlı hansı tədbirləri görə bilirsiniz? O vətəndaşı fərdi qaydada inzibati məsuliyyətə cəlb eləyirsiniz, yoxsa həmin obyektin sahibini inzibati məsuliyyətə cəlb eləyirsiniz? Yox, Yevlax Gigiyena və Epidemiologiya Mərkəzi hər hansı bir şəxsi cərimə etmək hüququnda deyil, ancaq həmin müəssisənin rəhbəri cərimə oluna bilər. Əgər nəqliyyatdan söhbət gedirsə, bu da nəqliyyat departamenti ilə əlaqəli bir şeydir. Yəni onlara müraciət olunur. Siz yalnız gəlib monitoring zamanı aşkarladığınız nöqsanlara uyğun şəkildə deyək ki, o inzibati tədbirləri görürsünüz. 2017-ci ilin dekabrından, səhv eləmirəmsə, dekabrın 1-dən tütün məmulatlarının istifadəsinin məhdudlaşdırılması haqqında qanun da qəbul olunubdu və bu qanun çərçivəsində bayaq vurguladığımız kimi qapalı məkanlarda deyək ki, siqaret çəkmələr qadağandır və bununla bağlı müvafiq tədbirlər görülür. Siz həmin o obyektlərlə, müəssisələrlə təbii ki, söhbətlər aparsınız öz yerində. Bəs yazılı hansısa bir formada onlara sizin tərəfinizdən məlumatlar təqdim olunurmu ki, onlar həmin o prosedur qaydalarla tanış olsunlar? Biri var sözlə tanış olunur, biri də var sənədlə tanış olunur. Əlbəttə, məktublar yazılır. Ümumiyyətcə, Gigiyena və Epidemiologiya Mərkəzinin bütün iş prinsipi rəsmi qaydada olur, məktublaşma ilə olur. Məsələn, Aran Regional Təhsil Müəssisəsinə daima məktublar yazılır ki, bu uşaqların pis vərdişləri, infeksion xəstəlikləri, uşaqların dispanserizasiya olunması və s. bu haqda, eyni zamanda da siqaret haqqında yazılır. Bütün təşkilatlara, idarə və müəssisələrə məktublar yazılır ki, əgər otaq yoxdursa belə, siqaret otağı yoxdursa belə, ən azından qapalı məkanda çəkilməsin, həyatda açıq havada siqaret çəkilsin. Bugün biz ümumilikdə cəmiyyətə diqqət yetirsək, görərik ki, təəssüflər olsun ki, yeniyetmələrin hətta bəzi hallarda az yaşlıların da siqaret istifadəçisi olduğunu görürük. Bəs bu qəbildən olan vəziyyəti araşdırmaqdan ötürü, ümumiyyətlə sizin qurumun belə bir səlahiyyəti varmı ki, onlar hansısa bir statistik məlumatlar əldə eləsinlər, aşkarladıqları faktları belə deyək də sənədləşdirsinlər, onu hansısa aidiyyatı quruma təqdim eləsinlər. Tutaq ki, hansısa bir məktəbdə 5 nəfər, 6 nəfər siqaret istifadəçisi olan uşaq var və yaxud da hansısa bir belə deyək də söhbət burada o yaş həddi, qadağan olunan yaş həddindən gedir. Bununla bağlı nə kimi addımlar atma səlahiyyətiniz var? Ümumiyyətlə, 18 yaşına qədər insanlara siqaretin satışı qadağandır. Əgər bu, hər hansı bir satılarsa, dərhal cərimə olunur, inzibati qaydada cərimələnir. GEM olaraq, əlbəttə ki, bizim GEM-in səlahiyyətində ancaq uşaq və yeniyetmə müəssisələridir. Bu da məktəb və bağçalardır. Bağçanı bir kənara qoysaq, məktəbin 9-10-11-ci sinif şagirdləri ilə daima görüşlər keçirilir. Siqaretin zərərləri,
siqaretin gələcəkdə törədəcəyi fəsadlar, siqareti tərk etməyin yolları vəsair bu barədə məlumatlar verilir. Ancaq yeniyetməni əlbəttə ki, əsasən onu valideyn nəzarəti olmalıdır. Evdə əsasən nəzarət olmasa əgər istər məktəb olsun, istər gem olsun, onu uşağa bir dəfə, iki dəfə demək olar. Əsas valideyindir və uşağın özüdür. Özünün iradəsi. Ümumiyyətcə, siqareti tərk etməkdənsə ona başlamamaq daha yaxşıdır. Yəni, başlayıb nə vaxtsa tərk etmək, zərərlərini bilmək, buna çatana qədər uşaqlara təbliğat aparmaq lazımdır ki, siqaretə başlamasınlar əvvəla. Tərk etmək mümkünsüz deyil, çətindir, tərk etmək olur, amma başlamamaq daha yaxşıdır. Bunun üçün də daima marifləndirmə işi aparmaq lazımdır. Yəni, başlayandan sonra artıq gemin elə bir səlahiyyəti yoxdur ki, onları cərmələsin. Ancaq onlara siqaret satan insana cərmə yazıla bilər. Bəs qurum olaraq tərəfinizdən hansısa əyani vəsaitlər, məlumat, deyək ki, bukletləri, hansısa bir şeylər bu qəbildən maliyyəndiricək? Bəli, kitabçalarımız, bukletlərimiz var, paylanılır. Təkcə məktəbə yox, elə bizim əməkdaşlarımız tərəfindən demək, yolda gedərkən də rastgələ insanlara bukletlər paylanılır, kitabçalarımız var. Orada siqaretin tərkibində olan bütün zəhərli maddələr, qatran, nikotin, bütün zəhərli qazlar haqqında məlumatlar var. Hansı səbəbləri, hansı xəstəlikləri törədə bilər, hansı hallara gətirib çıxara bilər. Təsəvvür edin ki, siqareti tərk etdikdən sadəcə 5-10 il sonra insan orqanizmi normal insan orqanizminə gəlib çata bilir. Təsəvvür edin, bir siqaretdən son 8 saat sonra ancaq ürək normal fəaliyyət göstərə bilir. Siqaret, təsəvvür edin, ata və uşaq oturubdur, ata siqaret çəkir. Siqareti əvvəl ağızdan qəbul etdiyinə görə ilk zərbə dişlərə dəyir, dişlər saralır, çürüyür, daha sonra dil, dodaq, qırtlaq xərçəngə əmələ gələ bilir, eyni zamanda traxeya, ağciyər xərçəngi olan insanların 25-30% siqaret istifadəçiləridir. Əgər siqareti tərk edərsə bir insan, sadəcə 3-4-5 ildən sonra onun ağciyəri normal bir ağciyər kimi fəaliyyət göstərə bilir. Damarların elastikliyi itir, xolesterin yığılır damarlara və bu son zamanlarda ölkəmizdə ən çox ölümlərə səbəb olan miokard infarktına səbəb olur. Damarların yığılması nəticəsində beynə qan düzgün işləmir. Nəticədə siqaret çəkən insanlar əsəbi olur, vaxtından tez qocalma, insult, yaddaşsızlıq və s. Yəni, bütün orqanlar. Əksər xəstəliklərin bilavasitə törədicisi. Bəli, sonsuzluq, körlük, uzun müddət istifadə etdikdə körlük yarana bilir, eşitmə zəifləyir, bütün instinktlər zəifləyir. Yəni, bir sözlə insan özü öz əli ilə, pul ilə ölüm satın alır, özü öz əli ilə özünü zəhərləyir və siqaret firmalarına pul qazandırır. Yəni, bu bir biznesdir. Və sonda istəyədim bir məsələni də bir mütəxəssis kimi sizdən öyrənək. Bugün insanlarımızda, siqaret istifadəçisi olan insanlarımızda qəribə bir yanaşma var. Mən bunu tərk edə bilmirəm, tərk etsəm, nə bilim, sinirlərim pozulacaq və yaxud da mən siqareti ona görə istifadə edirəm ki, dərdlərimi unudam, siqareti ona görə istifadə edirəm ki, əsəblərimi sakitləşdirəm. Bax, bu primitiv yanaşma ilə bağlı bir mütəxəssis rəyini də istəyədik buradan eşidək. Təsəvvür edin, siqaret o insanın nə vəziyyətə salıb ki, o siqareti çəkməyə kimi özünü itirir, artıq öz idarə etməsini itirir. Hətta mən insan tanıyıram ki, yəni onu evdə saxlamaq mümkün deyil, tərk etmək istəyib, ancaq sinir sistemini o şəklə salıbdır ki, artıq o dərəcədə asıllıq yaradıbdır ki, siqaret onun üçün hər şeydən əziz olubdur. Təsəvvür edin, oksigen aclığı yaradır siqaret. Beynə düzgün qan işləmir, oksigen aclığı yanı. Yəni, bizim həyatımız oksigendən asılıdır. Biz əgər nəfəs alırıqsa, yaşayırıq. Əgər bizim beynimizə, ciyərlərimiz oksigen gedirsə, biz yaşayırıq. O insanların ciyərinə, beyninə oksigen getmir. Təsəvvür edin, onların nə vəziyyətdədirlər. Tərk etmək mümkündür. Bu, mümkünsüz bir şey deyil. Hər şey beyində başlayır. İnsanı beyin idarə edir. Əgər o insan həqiqətən tərk etmək istəyirsə, həqiqətən bundan normal həyat yaşamaq istəyirsə, o tərk edə bilər. Və bir dəfə ilə tərk etmək olmur. Təkrar-təkrar dənəmək türkələrdir. Necə deyərlər?
birinci növbədə deyək ki, bəli, həkimdən hansısa bir necə deyirlər, bir ümid ummaqdansa insan birinci özündən başlamalıdır. Yəni birinci növbədə siqaretdən qurtulmağın yolu elə insanın öz əlindədir. Yetər ki, öz iradəsindən asılıdır. Yetər ki, o necə deyirlər, yaxşı mənada o prinsiplərinə doğru bir addım atsın. Mehriban xanım, təşəkkür edirəm. Çox sağ olun gəldiniz. Düşünürəm ki, önəmli bir məsələdir. Cəmiyyətimizin sağlam gələcəyi baxımından çox mühüm əhəmiyyət kəsb edən bir məsələdir və bunu biz hər zaman cəmiyyətimizə çatdırmalıyıq, aşılamalıyıq və siqaret çəkən insanlara buradan üst tutub bir müraciət eləmək istəyirəm. Həqiqətən də siqaretdən yaxa qurtarmaq mümkündür. Yetər ki, sizin yaxşı mənada cəsarətiniz olsun, yetər ki, iradəniz olsun, yetər ki, normal şəkildə düşünəsiniz ki, siz özünüz, öz əlinizlə öz sağlamlığınızı məhv edirsiniz, öz gənçliyinizi məhv edirsiniz, özünüz özünüzə zərbə vurursunuz. Və özlə hansı bir formada pul verib, özünüzü məhvə doğru aparırsınız. Ona görə də siqaretdən uzaq durmaq lazımdır. Siqaret çəkən insan təkcə özünü yox, ətrafında olan insanlara da pisliyə eləmiş olur. Əgər sənin bugün həyatdakı missiyan insanlara dəstək verməksə, insanlara faydalı bir fəaliyyəti təqdim eləməkdirsə, o zaman siqaret çəkərkən həm ona göstərdiyin, o diqqətə göstərmək istədiyin, ortaya qoymaq istədiyin o faydanın da üstündən xətt çəkmiş olursan. Övladlarımızın gələcəyi naminə, sağlam cəmiyyətimizin formalaşması naminə hər birimiz siqaretdən, tütün məhsullarından uzaq durmalıyıq. Sağlamlığımız naminə özümüzün sağlam bədənə sahiblənməmiz baxımından. Yetər ki, ortaya iradə qoyasız. Dəyərli izləyicilər, artıq bizə ayrılan vaxt sona çatdı. Sabah eyni saatda görüşmək ümidi ilə sağlıqla qalın.